Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahim Ecel. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين بائس خلائق الأجمعين. صلى الله على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبا القاسم محمد. وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين. واللعنة على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد. فقد قال الله الحكيم في كتابه الكريم وآياته العظيم. بسم الله الرحمن الرحيم. ألم نشرح لك صدرك ووضعنا عنك وزرك الذي أنقض ظهرك. صدق الله العلي العظيم. Mümin-i müminat, müslüm-i müslümat, vəhdət həftəsidir. Həzrət Peyğəmbər Xuda sallallahu aleyhi və aleyh və İmam-ı Sadiq aleyhi salatu və salamların viladətidir. Və bu vəhdət həftəsinin banisi İmam-ı Xümeynidir. Paş və mütəhər ruhuna bayramımızın mübarək olması xatirinə dünya və ahirətdə Həzrət Peyğəmbər və Əhl-i Beyti ilə məşhur olmağımız xatirinə ucalı salavat zikrinə. Allah-u Teala bizi Muhammed ve Ehl-i Beytinin yolunda sabit qədəm eləsin. Pərverdigar-ı Aləm bu əziz bayramın ehtiramı xatirinə, bu əziz bayramın sevinci xatirinə, hər kimin həllən o ilə müşkili vardı, çətinliği vardı. Allah-u Teala müşküllərin tezliyilə asan eləsin, zindani olanları tezliyilə azad eləsin, azad olmaları xatirinə, onların da bayramının mübarək olması xatirinə salavat zikrini. Və əziz möminlər zəhmət çəkiblər, gəliblər bu bayram mərasimində iştirak edirlər, ibadət itaətlərimizin qəbulu xatirinə. Mübarək cümə günüdür, əmalımızın qəbulu xatirinə, İmam-ı Zaman ağanın, nazənin qəlbinin cəmişi ələrdən razı və xoşnud olması xatirinə salavat zikrini. Həzrət Peyğəmbəri, elə Həzrət Peyğəmbərin dili ilə tanıyaq, Həzrət Peyğəmbərin öz tanıtımı ilə tanıyaq. Həzrət Peyğəmbər öz mübarək adı haqqında buyurubdu ki, Ənə Muhammedun və ənə Əhmədun və ənəl mahi əlləzi yəmxullahu bi əl-kufu ənəl haşiru əlləzi yəxşurun nasə alə qədəmi ənəl aqibu vəl aqibu ləzi leysə bə'dəhun nəbi Ana nabiyyu rahma ve nabiyyu tavba.
Hazret Peygamber buyurur ki, mən Muhammedem, yani Allah tarafından hamd olunmuş. Rəhmətən aləm aşikarın nəha, Allahın gizlin və
ki, Allah-u Teala onu ümmətə göndərməkliyindən öz rəhmətini aşkar elədi. Amədən dər cəhanı can hər kəs, canı canha Muhammed amed o bəs. Elə bir vəziyyətdə Allah Subhanahu ve Teala onu göndərmişdi ki, dünya zülmün, küfrün, fitnənin, fiski fücurun acı nəticələrindən dünya məhvə məhkum idi. Dünyanı Allah bəlaya qərq eləyərdi. Amma Hz. Muhammed dünyaya gəlməkliyindən sanki Allah dünyanı təzələdi. Dünya təzədən cana gəldi. Dünya təzədən ruha gəldi. Və dünyanın cana gəlməkliyi, dünyanın ruha gəlməkliyi Hz. Peyğəmbərin, Hz. Muhammed'in dünyaya gəlməkliyindən kifayət elədi. Həm ərəb, həm əcəm müsəxxəruhu ləqmə xahanı rəhməti dəruhu. Hz. Peyğəmbər ərəbin deyil, düzdür. Bəzi kimsələr cəhalət ucbatından, yaxud da nadanlıq ucbatından, yaxud da köhnə ateizm fikirlərinə qərb olduqlarına görə bu günləri də təbliğ eləyərlər ki, Hz. Peyğəmbər ərəblərin peyğəmbəriydi. Biz Türki, obrusu deyər mən Rusam, obrusu deyər mən Farsam, obrusu deyər mən Avropalıyam. Hz. Peyğəmbərin mənə də dəxli vardı. Hz. Peyğəmbər ərəblərə göndərilmiş peyğəmbərdir. Bilək ki, bunlar cahil fikirlərdir. Bilək ki, bunlar düşmən fikirləridir. Üç şeyə istinad olunub bunu deyə bilərlər. Ya cahildirlər, yəni insanlıqdan cahildirlər. Ya Hz. Peyğəmbərlə ədavətləri vardı, Hz. Peyğəmbərin dini ilə ədavətləri vardı, ya da bu mümiyyətlə ladiniyyətlər, yəni dinsizdirlər, ateistdirlər, layiqdirlər. Bu fikirdə olan insanlar bu iddiayla çıxış edə bilərlər ki, bizə uydurma dini təbliğ ediblər, bizə yalancı dini təbliğ ediblər, nə bilim bizim Peyğəmbərimiz öz millətimizdən olmalıdır, Hz. Peyğəmbər ərəb tayfasındandır. Xeyr, Allah Teala Qur'an-ı Kerimdə buyurubdur ki, İnna ərsəlnəkə rəhmətən lil aləmin. Mən səni aləmlərə rəhmət olaraq göndərmişəm. Yəni, Hz. Peyğəmbər aləmlərə rəhmət olaraq göndərilibdir. Və bu gözəl beytdə də buyurur ki, həm ərəb, həm əcəm müsəxxəruhu. Hz. Peyğəmbər təkcə ərəblərin deyil. Həm ərəblərin, həm də qeyri-ərəblərindir. Hamısı Allah Subhanahu ve Teala Hz. Peyğəmbərin mübarək vücuduna xatir xəlq eləyibdir. Loqmə xafanı rəhmə, dər o, ay Allahdan rəhmət istəyən, ay Allahdan rəhmət umacarını uma, ged Hz. Muhammedin qapısına, istəyir ərəb ol günan, istəyir əcəb ol günan. İstəyirsən Rus ol günan, istəyirsən Türk ol günan, istəyirsən Fars ol günan, istəyirsən Ərəb ol günan, fərqi yoxdur. Əgər istəyirsən ki, Allah sənə rəhm eləsin, Allah sənə nəzər eləsin, Allah sənə lütf eləsin, get Hz. Muhammedin qapısına. Salavat Muhammed alın. Müsəlmanlara da, müsəlmanlar ki, Hz. Peyğəmbəri özlərinə peyğəmbər bilirlər, rəhbər bilirlər. Allah-u Teala müsəlmanlara da qəflətdən ayırdı. Müsəlmanları da bu ayə ilə silkələyir ki, müsəlman çox qəflətdə olma. Çox namazıva, ibadətüvə güvənib Allaha minnət eləmə. Hiss açsan Allah'ın müqabilinde. وَلَقَدْ مَنَّ اللّٰهُ عَلَى الْمُؤْمِن۪ينَ Allah da sizin boynunuza bir minnet koyuldu. وَلَقَدْ مَنَّ اللّٰهُ عَلَى الْمُؤْمِن۪ينَ Allah Teala müminlerin boynuna minnet koyuldu. Benim yok ha, müminlerin boynuna minnet koyuldu. O müminler ki Allah onları mümin adlandırır. Allah o müminlere deyir ki çok gururlanmıyor. Çok yukarı kalkmıyor. وَلَقَدْ مَنَّ اللّٰهُ عَلَى الْمُؤْمِن۪ينَ Allah müminlerin boynuna minnet koyuyor. Neyle? اِذْ بَعَثَ ف۪يهِمْ رَسُولًا عَنْهُمْ
onların öz içlerinden onlara peygamber göndermeyliğine, yani Allah Teala Hazreti Muhammed'i bize göndermeyliğine, bugünkü biz iftihar hissi keçirdirik. Bugünkü bizim necasetten farkımız odur ki biz la ilahe illallah Muhammeden Resulullah deyirik. Çünkü fikhi kanunlarda, şeriat kanunlarında kan din necistir, bol din necistir, gait din necistir, kafir din necistir, meni din necistir, şarab din necistir, heyvan-ı cellale onun teri necistir, yani necisiyen heyvanların teri de böyle necistir. Bunlar ki necistir, kafir de bu necasetin arasındadır. Kafir yoksa insandır, görürsen sureti de güzel olar, özü de imkanlı olar, vazifesi de olar, atası da güzel olar, anası da güzel olar, savadlı olar, ama Hazreti Muhammed ve Ali Muhammed'i inkar edilse, Allah'ın vehdaniyetini inkar edilse eyni necistir. O insandan hariç olan bu kaidle bu insanın, mütezi arası insanın heç bir fərqi yok. Allah Teala buyurur ki, gör mən sizi necə necasetten paklığa gönderdim. Kimle? Hazreti Peygamberi size göndermeyliyle. وَلَقَدْ مَنَّ اللّٰهُ عَلَى الْمُؤْمِن۪ينَ Allah Teala bu cümle müminleri necasetten ayırdı, kemalata, imana, uca ilahi zirvelere apardı. Kimin eline? اِزْبَعَسَ ف۪يهِمْ رَسُولَةً Onların öz içlerinden, yani insanların içerisinden, beni Adem'den onlara peygamber göndermeyliyle Allah bizim boynumuza minnet koydu. Allah Teala peygamberi gönderdi, peygamber bizim üstümüzde ne kimi zahmetler çekmedi ki? Yetlu aleyhim ayatihi. Peygamberler geldiler, Allah'ın ayelerini, Allah'ın nişanelerini zahmet çektiler, ömrü boyu insanlara telgin elediler, insanlara tehdib elediler, insanlara edeb örgettiler. Ve yuzakkihim. İnsanları çirkinliğden pakladılar. İnsan çirkinliğden pak olmak istemiyor ama Hazreti Peygamber onu pak ediyor. Hazreti Peygamber onun üstünde zahmet çekir. Ehlakında çirkinliği var, meneviyatında çirkinliği var, danışığında çirkinliği var, düşüncesinde çirkinliği var, suretinde çirkinliği var, giyiminde çirkinliği var, yemeğinde çirkinliği var. Bütün bu çirkinliklerden bizi paklayan, bizi temizleyen Hazreti Peygamber Kudadır. Yuzakkihim, Allah Teala buyurun sizi paklayır, sizi temizleyir. Ve yuallimuhumul kitabe vel hikme. Ondan sonra kitap örgedir, okuma örgedir, ilm örgedir ve hikmet örgedir, hakikatin manasını örgedir. Demeli beşe Hazreti Peygamber'e borçludur. Beşe Hazreti Peygamber'e minnettar olmalıdır. Beşer Hazreti Peygamber'e daima itaat etmelidir. Daima Hazreti Peygamber'in itaatinde olmalıdır ki ve bunu da özüne iftihar hissi kesilmelidir. Eğer her hansı bir yerde, her hansı bir mekanda, her hansı bir şehirde, her hansı bir vilayette Hazreti Peygamber'in adı aziz tutulursa bu Hazreti Peygamber'in dergah-ı ilahiyyesinde Allah'tan bize lütfolunan hususi bir inayetli ki bu zamanada hamd olsun Allah'a ki biz Hazreti Peygamber'i tanıyırız. Bu zamanada hamd olsun Allah'a ki biz Hazreti Peygamber'e viladet geçirdirik. Hamd olsun Allah'a ki biz Hazreti Peygamber'in ümmeti. Birden biz Hazreti Peygamber'in ümmeti olmasaydı bayağı dediğim gibi necasetle Hazreti Peygamber'in ümmeti olmayanda hiçbir ferdi yok. Yani Hazreti Peygamber'i tanımalı, Hazreti Peygamber'i sevmeli insanı necə uca bir məqama, necə pak ve münezzeh bir məqama aparıb çatdırır. Eyni zamanda bu günləri İmam-ı Sadiq'in viladətidir. İmam-ı Sadiq bani məzhəbdir. İmam-ı Sadiq o insandır ki, o məsumlardandır ki,
Allah Subhanahu ve Teala vilayeti Ali İbni Ebi Talib'i mehz İmam-ı Sadık'ın zamanesinde uzattı. Mehz İmam-ı Sadık ve İmam-ı Bakır'ın ilmi hövzeleriyle, tedrisleriyle Allah Subhanahu ve Teala parıldattı. Ve bir tane mübarek hadis İmam-ı Sadık'dan aziz günde aziz mümin ve müminlerin dikkatine çatdırarak Al-Sadiq aleyhi salatu ve selam لَوْلَا أَنْ يَجِدَ عَبْدِيَ الْمُؤْمِنَ ف۪ي قَلْبِهِ لَأَصَبْتُ رَأْسَ الْكَافِرِ بِإِصَابَةِ حَد۪يدٍ لَا يَسْلَعُ عَبَدًا. Sanki İmam-ı Sadık 21. asır, 22. asır, 23. asır, hele yüzyıllar bundan bu tarafta olan zamanı için deyipti bu hadisi. İmam-ı Sadık buyurur ki لَوْ لَا اَنْ يَتِيَ عَبْدِيَ الْمُؤْمِنُ ف۪ي قَلْبِهِ. Eğer hadisi kutsidir, hadisi kutsidir İmam-ı Sadık nakledir. Eğer Allah Teala Hazretleri buyurur, eğer müminin kalbinde gurur olmasaydı, eğer mümin öz ibadetine gurrelenmeseydi, eğer mümin şehadeteyni telaffuz elemeyliğine özünü diğerlerinden üstün tutmasaydı, Allah şerh koyup, lau la, lau edat-ı şerhiyyedendi. Eğer böyle olmasaydı, yani müminlerin kalbinde gurur olmasaydı, müminlerin kalbinde öz emellerinden razı olmaklık hissi olmasaydı, hele razı olan emelden gereği mümin razı olmaz. Razı olunan emelden gereği mümin öz razı olunan emeli ki var, gereği razı olmasın. Teessüfler olsun ki bu sünnedir. لَوْ لَا اَنْ يَجِدَ عَبْدِيَ الْمُؤْمِنُ ف۪ي قَلْبِهِ. Eğer müminlerin kalbindeki gurur hissi olmasaydı, Allah Teala buyurur, لَأَسَدْتُ رَأْسَ الْكَافِر۪ي بِإِصَابَةِ حَد۪يدٍ لَا يَسْتَوَ عَبَدًا. Kafirlerin boynundan kılınç kırmancıları zencirlettirerdim. Kılınç kündeleri vırdırardım ve icazı vermezdim ki kafirler yerlerinden belə tərpəlsinler. Demek ki eğer bu günleri zulüm tuğyan edirsen, küfür tuğyan edirsen, fasıklar, Allahsızlar, dinsizler, əqidəsizler o yere kadar cesaret edirlər ki, Hazreti Peygamber'e böyle karikatür edesinler, Hazreti Peygamber'e böyle tohin edesinler ve 1 milyardan artık Müslümanlara saymamazlığın hissi varsa ve buna da Müslümanlar layıkınca, vehdeti şekilde bir defeli Allah'dan gelen ilahi gaybi yardımlar ki Allah Teala bunun eğer böyle olmasaydı ben onların boynuna kılınç kündeleri vurardım, hiç yerlerinden terbelebilsin. Demek bu müminlerin kalbindeki gururun neticesidir. Yani bu zalimlerin, bu kafirlerin bugünkü esride tuğyan elemeyinin bir sebebi de müminler özüdür. Bir sebebi de demedim tam sebebi. Bir sebebi de müminler özüdür. Kalbindeki gurur insanı Allah'ın ilahi, gaybi, kömekliğinden ayırır. Kalbindeki gurur insanı, mümini Allah'ın rahmet sıfatından uzaklaştırır. Ve gitgide insanın kalbindeki gurur insanı Allah'ın mehzerinde şey'un vecede nefsuhu fi şey'in. Hürefa diye. Özünü bir şey taptı Allah'ın mukabilinde. Ama bu da la ilahe illallah kelamına zidd oldu. La ilahe illallah oldu ki hiç şey yoktu Allah'ın mukabilinde. Yani hakiki manası budur. La ilahe illallah. İndi ben la ilahe illallah'ı emeli surette gösterebilmemse bu benim öz kusurumdur, öz günahımdır. Ama la ilahe illallah'ın hakiki manası la şey'e fi mukabilillah. Allah'ın mukabilinde hiç zat yoktur. İllallah. Meğer Allah'la.
ve Muhammedun Resulullah. Muhammed Allah tarafından gönderilmiş elçidir. O demeliydi ki, Hazreti Peygamber'e Allah kadar itaat etmek lazım. Ve ma yentiqu anil hawa in huwa illa vahyun yuha. Hiçbir şeyi Hazreti Peygamber özünden demir. Meğer Allah ona vahy ediyor. Hazreti Peygamber Allah'ın vahyini icra ediyor. Demeli numune de Hazreti Peygamber'di. İtaat de Hazreti Peygamber'di. İmam-ı Sadık'ın bu hadisinden bu anlam gelir. Numune de Hazreti Peygamber'di. İtaat de Hazreti Peygamber'di. Ve varlığa, ilahi kemalata giden yolda Hazreti Peygamber'e muti olmaktan geçir. Allah'a an verdirek öz izzeti celalına. Allah tebareke ve teala bizim bu aziz bayramımız ki Hazreti Muhammed sallallahu aleyhi ve aleyhi ve İmam-ı Sadık ağanın viladetleri üst üste düşür. Allah teala bu bayramımızı cemiyen mümin ve mümineler'imize mübarek edesin inşallah. Allah teala bu bayramın hürmeti hatırına İmam-ı Zaman'ın nazenin kalbimizden razı ve hoşnut edesin. Allah teala bu bayramın hürmeti hatırına cemi envatımızın ruhunu şad edesin. Allah teala bu bayramın hürmeti hatırına zindani olan kardeşleri tezliğinden azad edesin. Ya Allah, mümin mütedeyyin insanları tefletten agah edesin. Kalplerimizi kalben, ruhen, me'nen birbirine rauf mehriban edesin. Ya Allah, bize rehmelemeyenleri bize müsennet edemesin. Ve her o keşke Hazreti Peygamber'e tohin edilir vezifesinden, ülkesinden, milliyetinden, dininden, irdinden asla olmayarak Hazreti Peygamber'e tohin edilir, Hazreti Peygamber'e tehkir edilir Allah Teala onları özlerinden evvelkiler kimi zelil uhar edesin. Dualarımızın derece-i kabulü hatırına, bayramımızın mübarek olması hatırına, Peygamber ve Ali, Peygamber'e üç tane ucalı sana vazifesin.